Merhaba, bugün münasibetini təbrik edirəm. Burada mən doğrudan mənim arzuladığım bir gün olur. Mən Azərbaycanın bu ideologiya ətrafında birləşən bu qədər insanını bir yerdə mən birinci dəfə görürəm. Ona görə mən istəyirdim ki, bu sözümü deyim. Mən çıxışıma başlamamışdan əvvəl bir abzas deyəcəm, o hamımıza aiddir. Biz bilirik ki, bütün millətlərin içərisində, istər o Çeçen olsun, istər dünyanın ən qəhrəman dövlətləri olsun, o da millətlərin hər birinin içərisində 8-10% mənfi yüklü adamlar, yəni namərdlər, nə bilim, pula satılanlar, vəzifəyə gedənlər 10-12%-dir. Eləcə də başqa millətlərdə, eləcə də bizim millətin içərisində. Amma mən həmişə elə hesab edirəm ki, əgər biz nəzərdə tutsuq ki, bizim Azərbaycanın, mən səniyyənin miqyasını da götürmək istəyirəm ki, bu daha qabarıq görsən sən. Tutaq ki, səniyyəndə 144 min əhalidən 143 mini mənfi yüklü, biganə, öz istiqaliyyətinə, öz millətinə, öz xalqına, öz hakimiyyətinə olan insanlar tutaq ki, 143 mindir. Yerdə qalır 1000 nəfər. Biz müxalifətçilərin səniyyəndə həmişə vəzifəsi olub ki, o 1000 nəfəri bir yerə yığaq. Heç olmasa bugünkü kimi. O 1000 nəfər bir yerdə, siz fikir verin. Azərbaycanda vəzifədən ötürü pul verənlər, rüşvət yığanlar, korrupsiyonerlər, nə bilim, Qarabağın dərdinə dözənlər hamısı bir-birini tanıyır. Hamısı bir yerdədir. Şəxsən biz Səryanda, vətən uğrunda, Azərbaycanın demokratik bir ölkə olmasında vuruşma uğrunda hazır olan insanlar bir yerdə deyil. Ona görə mən bu fürsətdən istifadə edib sizin hamınız, eləcə də bugün burada iştirak eləməyən adamları, mən demirəm hamınız Müsavat Partiyasına gəlin. Siz hamınız bu azadlıq uğrunda vuruşan partiyaların üzvü olun. Biz qoy, hər bir istər Müsavat Partiyası olsun, SİK-KCP olsun, Ümid olsun, VEP olsun, qoy öz konferanslarını, öz yığıncaqlarını bu səviyyədə rayonda keçirdə bilsinlər ki, hakimiyyət də bilsin ki, onların əli-əyriliklərinə, uğurluqlarına qarşı dura biləcək xalq var, xalqın qabağında gedən bir avantqard qüvvə var. Mən burada suistifadə elədim, fikirlərimi sizə çatdırdım, sizin çox, amma mən belə Rəsulzadə haqqında bir iki kəlmə demək istəyirəm. Onun haqqında o qədər deyilib ki, 70 ildə Sovet hakimiyyətinə xidmət edənlər öz Peyğəmbər saydıqları haqqında o qədər demir. Tadeusz Świętokrzyski var, böyük politologdur, yahududur. Siz də bilirsiniz ki, Amerikanın müstəqilliyi, istiqlal bəyannaməsi Vaşinqtonun adı ilə bağlıdır. O deyib ki, Vaşinqton Amerika üçün kimdirsə, Məmməd Əmin Rəsulzadə Azərbaycan üçün oldu. Mən elə hesab edirəm ki, Məmməd Əmin Rəsulzadə Azərbaycan üçün kimdirsə, Vaşinqton Amerika üçün o olub. Məmməd Əmin Rəsulzadə haqqında çox fikirlər deyilib ki, Atatürkün bir fikri var. Mən elə hesab edirəm, bunu biz sosial şəbəqələrdə də demişim, mənim şəxsi fikrimdir. Məhəmməd Peyğəmbərdən sonra Türkiyə türkləri üçün Atatürk kimdirsə, biz Azəri türkləri üçün Məhəmməd Peyğəmbərdən sonra ikinci Məmməd Əmin Rəsulzadədir və yəqin ki, bir 100 illərdə elə bir Azərbaycanın istiqlalı uğrunda elə bir sahə olmayıb ki, o sahədə fəaliyyət göstərən elə bir şəx yetişə bilər. Biz ona görə Atatürk də onun haqqında deyib, istiqlal bayrağını Məmməd Əmin Rəsulzadə qaldırdı. Və mən ona baxıb o bayrağı qaldırdım və mən onu emməyə qoymayacaq. Çox təəssüf edirik ki, bizim bugün o bayraq, o bayrağın uğrunda, o bayrağın Azərbaycan üstündə dalğalanması uğrunda vuruşanların əlində deyil, amma uğulacaq. Mütləq, Jukovskinin bir sözü vardır, insanlar öz əzələ qüvvələrinə görə quşlardan 72 dəhə zəifdir. Amma insan ağlının zəkasına uçacaq. Əgər biz, pisdir, şər deməsin, xeyir gəlməz. Əgər biz bunu sonra çatdıra bilməsək də, mütləq bizim balalar onu sonra keçirəcəklər. Bizim qarşımıza biz için mübarizə aparmaq asandı. Bunu mən də fikrimi qutarıram. Çünki bizim qabağımızda Məmməd Əmin Rəsulzadə məktəbi var. Əbülfəz Elçibəy məktəbi var. Amma adamı dəhşət götürür ki, Məmməd Əmin Rəsulzadənin qarşısında o məktəb olmayıb. Müstəqillik, istiqlal deyilən bir xalqlar üçün yan bir fikir olur. Bu insan böyüyü, dahili ondadır ki, bu fikri öz dostlarına, əqidə yoldaşlarına təlqin edib, onları bu yola gətirib, bu yolda mübarizə aparıb və onu
Qələbi ilə sonra qədər çatdırır. Mənə elə gəlir ki, biz də bunu qələbi ilə sonra çatdıracaq. Allah qoysa, bayaq Şəmsəddin müəllim dediyi kimi, əsl iqtidar müxalifət münasibətləri biz Azərbaycana, biz gətirəcəyik. Mən bir fikrimi də deyim ki, səhəmdə bütün tədbirlərdə qonaqların gəlməsindən, qarşılanmasından, yola getməsindən, bütün tədbirlərin hazırlanmasında mən şəxsən iştirak edəmişəm. Amma böyük KXCB-ci dostlarımız bizə sürpriz ediblər. Bu təşkilat bilirdik, məlumatımız var idi. Biz gözləyirdik ki, müəyyən kömək üçün müraciət edəcəklər və bugünkü tədbir ancaq və ancaq KXCB Səlyan rayon təşkilatının xidmətidir. Şəxsən mənim müsavatın, müsavat partiyasının, rayon təşkilatının üstünün üstündə düzülmüş təamlardan yerin alınmasının heç bir xidmətlərimiz yoxdur. Buna görə sizin hamınıza minnətdarım. Mən sizi bir də bu bayram münasibətindən təbrik edirəm və o gün uzaqda deyil və mən yenə təkrar edirəm. Əsl iqtidar müxalifət münasibətlərini biz iqtidar olanda bu Azərbaycan xalqına göstərəcəyik. Sağ olun.